Möhterem Müslümanlar, Ramazan nəsihətlərimiz devam edir. İslam dini ümumiyyətlə şamilliyi ilə məlumdur. İslam dininin özelliklerinden güzel edepler, tükenmez dayaklar ve güzel ahlaklar İslam dininin özelliklerindendir. İslam dininde haklar, İslam dininde erkanlar, İslam dininde vacibler ve rükunlar ve şartlar, bunların hamısı İslam dininin özelliklerindendir mühterem Müslümanlar. İslam dini ferdin tek özünü düşünmesinden ibaret değil, başkasını düşünmekten ibarettir. Peygamber sallallahu aleyhi ve sellem sahabelerine bunu öğretirdi. Birbirlerinin üzerinde olan haklar, İslam'da olan edepler, İslam'da olan erkanlar, çünkü bunlar mühterem Müslümanlar, bunlara riayet etmek Müslümanların cem olmasına, Müslümanların bir araya gelmesine, Müslümanların izzete nail olmasına sebep olur. Peygamber sallallahu aleyhi ve sellem'in sahabeleri hadisle korkulduqda korkanlardı. Hatırlandıqda hatırlayanlardı. Onlar Peygamber sallallahu aleyhi ve sellem'in emrinin karşısında hiçbir tekebbürlülük ya da fikir yürütmezlerdi. Tam teslimiyet buna değilir mühterem Müslümanlar. Ona göre biz bugünkü günümüzde, bu mübarek gecede bir hadise tokunacak. Müslümanın Müslümana olan haklarını, Müslümanın Müslümana olan haklarını ve İslamiyet edeblerini beyan edilen bir hadise mühterem kardeşler. O hadis cürbəcür ləhzləriyle, cürbəcür mənalarıyla ve cürbəcür isnadlarıyla hadis kitablarında varid olmuştur. Baxmayaraq ki, həmin hədisin əsası Buxarədə, Müslimdə gəlmişdir. Möhtərəm müsəlmanlar, müsəlmanın müsəlmanı olan ilk haqlarından, ilk ədəblərindən müsəlman müsəlmanla qarşılaşdıqda ona salam verməsi. Biz keçən dərslərdə də İslamda salamın önəmindən, əhəmiyyətindən və onun mənalarından danışdıq. Bu söhbətdə isə sadəcə ona qısa olaraq toxunacaq. Ya hatırlayaq, bilməyənlər hatırlasın, bilənlərə isə təkrar olsun. Müslüman müslümanın üzərinə olan haqlarından qarşılaşdıqda salamlaşmaq. Hansı salama tez başlayırsa, o savabı daha tez elde edir. Və o daha da çox sahab kazanır. Bu təbii ki, mühterem kardeşler, İslam dininin gözelliklerindendir. Başka dinlerde bir kişiye günde iki defa salam versen, üç defa salam versen, o salam vereni mesgareye koyarlar. O salam vereni lağa koyarlar. Ama İslam dininde təbii ki, belə deyil. Peygamber sallallahu aleyhi ve sellem Esselamu aleyküm rahmetullah diyene 10 sevap kazandığını bildirip Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu diyene 20 sevap kazandığını bildirip Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu diyenin ise 30 tane sevap kazandığını. Tabii ki kim salamı kaytarırsa o da salam veren kimi sevap kazanır. Ve hemçinin mühterem Müslümanlar, salam Müslümanların arasında ülfete, bağlantıya, mehribançılığa ve birbirinin arasında olan nifretin kalıkmasına sebep olur. Tabii ki bu da Müslümanların özelliklerindendir. İslam'ın özelliklerindendir.
Allah-u Teala Nisa suresinin 86. ayetinde buyurur. وَاِذَا حُيِّيْتُمْ بِتَحِيَّةٍ فَحَيُّ بِأَحْسَنَ مِنْهَا اَوْرُدُّهَا Sizden birinize salam verildikte ondan güzelini kaytarın ve en azından ya da o salamı olduğu kimi geri kaytarın. Tabii ki kardeşler, Peygamber sallallahu aleyhi ve sellem sahabeleri öz aralarında salamı çoğaldardı. Çünkü bu onların cennete girmeye, onların cennete girmesine sebep olan amillerden idi. Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Lan tedhulul cennete hatta tu'minu ve la tu'minu hatta tahabbu. Afala adullukum ala şey'in iza fa'altum tahabbtum. Afşu's selamu beynekum." Bu hadis Buhari'de gelmiştir mesela kardeşler. Peygamber sallallahu aleyhi ve sellem buyurur: İman etmedikçe cennete girmeyeceksiniz. İman etmiş olmazsınız ta birbirinizi sevmedikçe. Sizi ele bir şeye yöneldin mi ki siz onu ettikçe birbirinizi seveceksiniz. Aranızda salamı yayın. Peygamber sallallahu aleyhi ve sellem'in sahabeleri yolda giderken ortalarına her hansı bir mane geçtikçe tekrar görüştükçe birbirlerini salamlayardı. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Müslümanın olan en güzel hayır dualarındandır. Allah'ın senin üzerine rahmeti ve bereketi ve emin amanlığı olsun demektir. Tabii ki bunu Müslümana ne kadar edirse hem sevap kazanmış olur bir taraftan, ikinci taraftan ise dua etmiş olur. Hemçinin kardeşler Peygamber sallallahu aleyhi ve sellem başka bir hadiste buyurur: İnnel melâikete te'acabu minel muslim yemurru alel muslim ve la yusallimu aleyh. Peygamber sallallahu aleyhi ve sellem buyurur: Hakikaten melekler o kişiden teaccüp edir ki bir Müslümanı görür ona salam vermez. Başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur: Ve tekra'u selam ala men arafta ve men lem ta'lem ala men arafta ve men lem ta'rif. Salam ver. Tanımadığına da. Bu hadisin evveli var mehterem Müslümanlar. Peygamber sallallahu aleyhi ve sellem buyurur: Kıyamet gününün alametlerinden kişiler sadece öz tanıdıklarına salam verecekler. Tabii ki o dönemde yaşıyorduk mühterem kardeşler. Bakırsan Müslümanın karşısından geçir, sağa sola müeyyen sebepler ucubatından salam vermir. Veyahut görürsen Müslüman ona salam verir, müeyyen sebepler ucubatından, gayri şer'i sebepler ucubatından salamını kaytarmır. Tabii ki Müslümanın veyahut İslamiyet'in güzel özelliklerindendir. Müslüman tanıdığına da tanımadığına da salam vermesi. Tabii ki tanıdığı Müslümanlara veyahut tanımadığı Müslümanlara. Gayri Müslümanlara ise ilk önce salamla başlamak İslam dininde qadağandır. Yok, eğer onlar bizlere salam vererse o zaman biz dikkat getirmeliyik. Eğer salamı kamil ve şamil şekilde verirlerse onlar nece bizleri salamlayırlar o şekilde geri kaytarmalıyız. Yok, eğer mecbur şekilde, geri malum şekilde bizleri salamlasalar, biz onlara ve aleyküm sözünü diyecek sadece. Ve hemşinin kardeşler Peygamber sallallahu aleyhi ve sellem buyurur: مَا مِنْ مُسْلِمَيْنِ يَلْتَقِيَنْ فَيُصَافَحَنْ اِلَّا غُفِرَ لَهُمَا قَبْلَ اَنْ يَتَفَرَّقَ Öyle bir Müslümanlar yoktur ki birbirleriyle görüşsünler, elle ancak Allah Teala onların günahlarını bağışlamasın. Başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur: Eğer Müslümanla karşılaştıkta salam verip el tutarsa, ağacın yarpağı töküldüğü kimi o salam tutanların günahı ilece de tökülür. Başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur: Kim sizinle salamdan kabak kelamla başlayarsa ona cevap vermeyin, hatta salam vermedikçe. Bunların hamısı bu hadis Buhari'de, Müslim'de gelmiştir. Bunların hamısı kardeşler İslam'da olan Müslümanın haklarını beyan edir. Bizden talep olunur ki biz bu sünneti bugünkü günde diriltek, biz bu sünneti yaşayak, biz bunu tetbik eleyek. Ve tabii ki bizim görevimiz budur sadece. Dinimizi öğrenmek, ona amel etmek, onu başkalarına öğretmek ve bu yolda sabretmek. Bunu herkes güzel derk etmelidir. Herkes bunu sadece bilmek yok, onu derk etmelidir.
Ve hemçinin mehterem Müslümanlar, Müslümanın Müslümanın üzerine olan haklarından Müslüman aksırdıkta elhamdülillah dedikte ona yerhamkallah demek. Bazı insanlar görürsen ki aksırdıkta elhamdülillah demir. Hayrallah. Ya Rabbim. Ne bileyim bunu kimi sözlerdi? Tabii ki bunların hiçbiri İslam dininde bu cür dualar gelmemiştir. Kim aksırarsa elhamdülillah demeli. Allah'a hamd etmelidir. Bunu eşiden ise yerhamukallah demelidir. Yerhamukallah. Allah Teala sana rahmet etsin. O ise aksıran ise onun karşılığında der ki yehdikumullah ve yuslihu balakum. Allah Teala sizi doğru yola yönetsin ve işlerinizi düzeltsin. Bu da bakın Müslümanın Müslümanı olan duasıdır. Ve hemçinin mühterem kardeşler Müslümanın Müslümanı olan haklarından Müslüman hastalandıkta onu ziyaret etmek. Peygamber sallallahu aleyhi ve sellem hastaları ziyaret edenlerin ne derecede sevap kazandıklarını buyurur. Dersen madem ki hasta ziyaretindesen ele bil ki cennette adım atırsan onun o insan kaydana ki melekler onun günahlarının bağışlanması için istiğfar eder. Allah Teala'dan bağışlanmak dileyer. Ona göre her bir Müslümanın üzerinde vaciptir ki kardeşi bir Müslüman hastalandıkta onu ziyaret etmeye bacarırsa vakit bitirmeden gelip onu ziyaret etsin. Ve onun sağlaması için, şefa tapması için dua etsin. Ve hemçinin kardeş de Müslümanın Müslümanın üzerine olan haklarından Müslüman vefat ettikte onun cenazesinde iştirak etmek, ona cenaze namazı kılmak, imkandırsa onun cenazesini götürmek, imkandırsa onun cenazesini defnede kimi, defnedene kimi onun cenaze marasiminde iştirak etmek. Bu da Müslümanın Müslümanı olan haklarındandır. Tabii ki Müslümanın hakları sadece hayattayken değil, hatta öldükten sonra da onun hakkı başka Müslüman kardeşlerinin üzerinde kalır. Ve hemşinin kardeşler Müslümanın Müslümanı olan haklarından Müslüman Müslümana ant verdikte veyahut bir işini bir mübah işi kayırmak için ant içtikte onun andını yerine getirmesi. Mesela tutak ki seni bir Müslüman evine davet edeyip ve sen deyirsen gelmirem ve deyir ki vallahi kim geleceksen. Ve bu zaman sen çalış Müslüman kardeşin andını basmasın ve onun davetine icabet ile bu da bil ki senin üzerinde olan haklardandır. Peygamber sallallahu aleyhi ve sellem bir hadiste buyurur Müslümanın Müslümanın üzerine 5 hakkı var. Birincisi salam kaytarmak, ikincisi hastalandıkta ziyaret etmek, üçüncüsü cenazesinde iştirak etmek, dördüncüsü davet ettikte icabet etmek, beşincisi de aksırdıkta ona dua etmek. Ve hemçinin kardeşler Müslümanın Müslümanı olan en büyük haklarından Müslüman bir kesten nasihati istedikte ona nasihati esirgememek. Bir Müslüman gelip dedikte bana nasihat et, bana hakkı tövsiye et, beni doğru yola yönel, beni hakkı başa sal. Sen böyle Müslümanlardan yüz çevirme. Vaktim yoktu diye yüz çevirip gitme. Hayır, onun karşısında dur. Onun için vakt ayır. Otur sohbet ile. Otur ona Allah'ın kitabından ayetler, Peygamber sallallahu aleyhi ve sellem hadislerinden hadisler hatırlat. Bu bir kitabın üzerinde olan onun hakkıdır. Peygamber sallallahu aleyhi ve sellem Buhari'de gelen hadiste buyurur. اِذَا اسْتَنْصَحَ أَحَدُكُمْ اَخَهُ فَلْيَنْصَحْ لَهُ Sizden birinize, bizden birinizin yanına kardeşi gelip nasihat istedikte ona tövsiye etsin, ona nasihat etsin. Tabii ki bu emirdir. Peygamber sallallahu aleyhi ve sellem bunu etmemiz için bizlere emredir. Kimler ise bunu yerine getirmezse kadir oldukları halde o insanlar tabii ki hem Müslüman hakkı taftalamış olur hem de günah kazanmış olur. Ve hemçinin Müslümanın Müslümana olan haklarından kardeşler, Müslüman özüne istediğini, özüne arzuladığını, Müslüman kardeşine de istemelidir. Müslüman kardeşine de arzulamalıdır. Bunu etmek imanın kamilliğindendir.
insanın İslam'ının imanının tamamındandır. Bunu etmemek ise insanın imanının zayıflığını, İslam'ının zayıflığını gösterir muhterem Müslümanlar. Onun için şeriyette ne varsa emirler ve nehiler hamısı beşeriyetin, insanların ve cinlerin meslehati içindir. Onların hayrı içindir. Onların menfaati içindir. Buna dikkat getirmek lazımdır. Ve bunu daima nezerimize almak lazımdır. Peygamber sallallahu aleyhi ve sellem Buhari'de, Müslim'de gelen hadiste buyurur: "La yu'minu ahadukum hatta yuhibbe li ahihi ma yuhibbu li nefsi." Sizden birinizin imanı kamil olmaz ta özüne istediğini Müslüman kardeşine istemedikçe. Bəli mühterem Müslümanlar, Peygamber sallallahu aleyhi ve sellem'in sahabeleri böyleydi. Bəzən görərdin ki, döyüş zamanı yaralıları bir yere topladıqda onların biri su təklif eləyərdi, su istəyərdi. Su gətirilib ona verdikdə baxardı ki, yanında qardaşı da yaralıdır. O deyərdi ki, suyu ona ötür, öncə o içsin. O da yanına baxardı, görərdi onun yanında başqa bir yaralı var. O da ona ötürərdi. Nəhayət bunlar bunu davam etdikdə hamısına vəfat gəlib dünyadan köçərlərdi və heç bir o sudan içməzdi. Bunlar həqiqətən bu hədisin əhəmiyyətini və önəmini bilirlərdi. Ona görə iman sahibləri, imanlarında kamil olanlar onlardır və qiyamət gündə kim onların yolu ilə gedənlərdir. Təbii ki, baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem və onun sahabələri bizim üçün necə də gözəl müəllimdir, bizim üçün necə də gözəl örnəkdir. Təbii ki, əsl doğru yolda olanlar sələf-ü salihin yoluna gedənlərdir. Və həmçinin qardaşlar müsəlmanın müsəlmanı olan haqlarından müsəlman müsəlmana yardım etməsi həm maddi cəhətdən həm də mənəvi cəhətdən. Maddi cəhətdən gördün ki, müsəlman qardaşın kasıblayıb, sədəqəyə ehtiyacı var, zəkata ehtiyacı var, əlindən qaldırmağa ehtiyacı var, yedirtməyə, geyindirməyə, içirtməyə ehtiyacı var. Sən bundan əsirgəmə. Təbii ki, sən bunu etsən Allah Teala onun əvəzini sağ bu dünyada, əgər bu dünyada olmasa o dünyada verəcəkdir. Mənəvi cəhətdən gördün ki, müsəlman zəifləyibdir, qardaşın imanı azalıbdır, xatalara yol verir. Sən bunu əsirgəmə. Qardaşın əlindən tut, ona tövsiyə et. Bu da sənin ona etdiyin köməklərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Unsur ahaka zalimen ev mazluma." Zülm olunmuş və zülm edən qardaşına yardım et. Bu hədisin arxasında Peyğəmbər sallallahu aleyhi ve sellem soruşurlar: "Ya Resulallah, bəs bu zülm olunub bilirik, zülm olunana yardım edirik, edək, bəyən zalimə necə yardım edək?" Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ona nəsihət eləyin, bu sizin ona zülmündən çəkinsin, bu sizin ona olan tövsiyənizdir. Və həmçinin müsəlmanın müsəlmanı olan haqlarından, müsəlmanın əlindən başqa bir müsəlmana və yaxud müsəlmanın dilindən başqa bir müsəlmana zərər gəlməməsi, müsəlman ağzından çıxanlara, hərəkətlərinə fikir verməsi, ağzına nə gəldi danışması və yaxud nə hərəkət gəldi etməsi, bunların heç biri müsəlmana yaraşan hərəkətlərdən deyil. Bu müsəlmanın üzərində olan haqlardan, möhtərəm qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Kullul muslimi alel muslim haram, demuhu ve maluhu ve irduhu." Müslümanın müsəlmana her şey haramdır. Qanı da, malı da, irzi de. Təbii ki, sən müsəlmanın malını yiyə bilməzsən, halallıq vermədikcə, müsəlmanın qanını axıda bilməzsən, müsəlmanın irzinə namusuna toxuna bilməzsən. Möhtərəm qardaşlar, həmçinin müsəlmanın müsəlmanı olan sifətlərindən müsəlman müsəlman qardaşına qarşı təvazükarlı olmaq, təkəbbürlü olmamaq və onu öz məclisindən durquzub onun yerində oturmamaq, ona məxsus olan məclislərdə. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur hədis-i qudsidə: "İnna Allah Teala avha ileyye en tevazau hatta la yafkhara ahadun ala ahad." Bu hədis Müslimdə gəlmişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Allah-u Teala mənə vəhiy etdi ki, insanlara çatdırım, təvazükar olun və hətta sizin biriniz o birisinin əleyhinə, o birisinin qarşısında fəxr etməsin." Müsəlmanlar eyni səviyyədə aparmalıdır özlərini. Kimsə özünü elə aparmamalıdır ki, başqaları onun xadimləridir, başqaları onun nökərləridir,
başkalarının xidmətçiləridir, xeyr möhtərəm müsəlmanlar. Sümbül, taxıl bar verdikdə başını aşağı tikər. İnsana elm gəldikdə, iman gəldikdə təvazukarlaşar, təkəbbürlənməz, başqasından istəməyən bir halda xidmət gözləməz. Təbii ki, Peyğəmbər s.ə.v. sahabələrinin içində oturanda, qərib bir kimsə gələndə Peyğəmbər s.ə.v. tanımazdı. Onlardan nə geyimində fərqlənməzdi, nə danışığında fərqlənməzdi, nə də oturuşunda fərqlənməzdi, nə də başqa bir xüsusiyyətlərində, yəni hansı ki, başqa krallarda olur. Təbii ki, gələrdi, soruşardı, deyərdi, hansınızsınız Məhəmməd? Peyğəmbər s.ə.v. sahabələri göstərərdi, Peyğəmbər s.ə.v. deyərlərdi, budur. Bəli, möhtərəm müsəlmanlar, bugünkü gündə müsəlmanlarda yayılan ən böyük xəstəliklərdən elə biri budur. Müsəlmanlar təkəbbürlü-təkəbbürlü gəzmələri, bir-birlərini təhqir etmələri, bir-birlərini ya sözlə, ya hərəkətlə incitmələri, təbii ki, bu qeyri-müsəlmanların sifətlərindəndir. Təkəbbürlənmə yahudilərin sifətlərindəndir, möhtərəm müsəlmanlar. Allah Taala onları təkəbbürlü ucbatından lənətlədi və həmçinin yahudilərdən də öncə şeytanların, iblisin sifətidir. Allah Taala onu təkəbbürlü ucbatından lənətlədi. Allah Taala onu cənnətdən qovdu və Allah Taala onu və ona tabi olanları əbədi cəhənnəmli etdi. Onun üçün qardaşlar, bu uzun mövzudur. Təkəbbürlük haqqında ehtiyacımız var ki, uzun dərslər, uzun danışaq. Çünki bu müsəlmanlar arasında yayılan ən böyük xəstəliklərdəndir. Təvazukarlığı itirmək, təkəbbürlüyə yol vermək. Baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm nədir? Lə yədxulul cənnətə mən kənə fi qalbihi misqalə zərrətin min kibr. Hədisi Buxari Müslim rivayət etmişdir. Qəlbində zərrə qədər kibir olan insan cənnətə girməyəcəkdir. Zərrə möhtərəm müsəlmanlar ən xırda məxluqatlardan biridir. Buğdadan da kiçik bir şeydir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, kimin qəlbində o qədər kibir? Kibir, qardaşlar, bilirsiniz nədir? İnsan özündən razı qalması, özünü bəyənməsi, qarşısındakını alçaq görməsi, buna kibir deyirlər. Kibir həm hərəkətdə olur, həm sözdə olur, həm davranışda olur, həm də baxışda. Ona görə müsəlman hər şeyinə fikir verməlidir. Özünün mövqeyini yaxşı bilməlidir. Kimliyini yaxşı tanımalıdır. Bəzi insanlar var, özündən yekə parmaq istəyir. Amma bu düzgün deyil. Əgər sən insanlar içində sevilmək istəyirsənsə, özünü Allaha sevdir ki, Allah səni sevsin və səni mələklərə sevdirsin və sonra səni insanlara sevdirsin. Yox, əgər sən özünü insanlara, yeganə insanlara sevdirmək istəsən, bil ki, Allah Taala səndən qəzəbi gələcək və mələkləri də Allah Taala sənə eləyəcək ki, sənə qəzəbləri gələcək və bil ki, insanlar da səndən nifrət edəcək. Buna diqqət etmək lazımdır, möhtərəm qardaşlar. Ümumiyyətlə, müsəlmanın müsəlmana olan haqları çoxdur. Sadəcə bu, taravih arasında olan sizlərə qısaca tövsiyəmdir. Allah Taala diləyirəm ki, bizlərə bilmədiklərimizi öyrətsin və bildiklərimizə də əməl etməyi nəsib etsin. Allah Taala diləyirəm ki, bizlərə haqq olaraq göstərsin, ondan möhkəm yapışmağa nəsib eləsin. Allah Taala diləyirəm ki, bizlərə batili batili olaraq göstərsin, ondan uzaqlaşmağa nəsib etsin. Və sallallahu alə nəbiyyinə Muhammed. İhlasla.com saytı tərəfindən təqdim olundu.